Meymun çiçəyinə yoluxanların sayı 23 milə çatır. 2024-cü ilin əvvəlində Afrika ölkələrində meymun çiçəyinə yoluxma hallarının sayı 22.800-ə çatıb. Bununla da son bir həftə ərzində yoluxmaların sayı 200% artıb. Bu barədə Afrika Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzi məlumat yayıb. Bu müddət ərzində xəstəliyə yoluxan 622 nəfər dünyasını dəyişib. Xatırladaq ki, Mpox epidemiyasının episentri Kongo Demokratik Respublikasıdır. Xəstəlikdən ən çox təsirlənən yaş qrupu 15 yaşa qədər uşaqlar və yeniyetmələrdir.